Bismillahirrahmanirrahim. Əksər insanlar sual verirlər ki, İslamda alın yazısı deyilən bir şey var ya yox? Əzizlərim, İslamda alın yazısı deyilən bir şey yoxdur. Birincisi, Allah insana gözəl nemət olan ağıl verib. İkincisi, Allah insana seçim etmək ixtiyarı verib. Əgər belə olmasaydı, onda insanlar robot kimi olardı. Yəni, Allah nə yazıbsa, elə olardı. Axı, başa düşməliyik ki, Allah insana iradə verib. Nədir iradə? İradə odur ki, insan seçim edə bilir. İnsanın seçim etmək ixtiyarı var. Bəli, bu başqa şeydir ki, insan hansı seçimi edir və insanın etdiyi seçim onu hara aparır? Seçimə görə Allahın təyin etdiyi qanunlar çərçivəsində, yəni insanın seçdiyi yol, etdiyi əməl doğrudursa, gözəl əməl sahibidirsə, cənnətə, əksidirsə, cəhənnəmə gedir. Allah Taala'nı həmd ediyor İzzət Cəlalına bizləri doğru düzgün seçim edən qullarından qərar versin inşallah.